Birinə dedim ki, vaxtım yox, dedi ki, 15 min verirəm, 20 min verirəm, gəl. Mən heç vaxt məclisə gedib nəsə almamışam. Və bura qədər razıdır ki, tək ki, məsələn, belə olsun. Bu da deyir, mən oturmuşam, getmişəm bir məsciddə, alim özü danışır. Cəmaat yığışıb məsciddə, bilirəm, hamı mənə görə gəlib. Məsələn, filan rayona, filan yerə. Millət dolub, məsələn, filan rayonda, filan kənddə. O kəndin mollası da fürsətdən istifadə edir, görür ki, adamlar yığışıb. İndi mənə təqdim eləmək üçün çıxıb minbərə bu. Başladı danışmağa. Danışdı, danışdı, danışdı. Biraz çox danışdı. Mən də oturmuşam, əsəbləşdirdim. Mən sən ürəyimdə dedim ki, bilirsən ki, bu cəmaat mənə görə gəlib. Sən burada uzun uzadı danışıb özünü niyə göstərsən falan, tez düş, mən çıxım ora. Deyə bu fikir gəldi beynimə, bu danışdı, düşdü, çıxdım minbərə danışmağa. And olsun Allaha deyir, Bismillahirrahmanirrahim yadımdan çıxdı. İstəyirəm deyəm, Bismillahirrahmanirrahim yadıma düşür. Xutbədən qabaq deyirlər, əlhəmdülillah və salatu. Deyə bilmirəm. Başa düşdüm ki, bu zərbə hardan gəlir ki, Allah deyir ki, sən ona niyə yuxarıdan aşağı baxdın? Sən elmin sənin deyil, mən vermişəm və istənilən anda ala bilərəm. Deyir, elə orada dedim ki, Allah, mənim abırımı aparma buradan. Cəmaat yığışıb gəlib, mən də biabır olaram. Əstəğfurullah, üzr istəyirəm, tövbə edirəm, söz verirəm sənə, minbərdən düşən kimi mollanın əlindən öpəsən. Elədim, düzəldi. Düzəldi, dedilər, indi adam oldun, indi danış. Oturub danışdım, bir düşdüm də əlindən öpdüm onu. Cəmaatın gözünün qabağında ki, mən niyə görə şeytan mənə vəsvəsə elədi? Mən dedim ki, sən mənə görə cəmaat gəlib, sən niyə cəmaatın vaxtını tutursan filan. Quran buyurur, kəllə innəl insan lə yətğa ən rəahu istəğna. Həqiqətən insan tüğyan eləyir, özünü ehtiyacsız gördüyü zaman, özünü başdan ayağa ehtiyac hesab eləyən insan nə qədər ona nemət verildisə, bilir ki, hər şey Allahındır. Allahındır sözü bunda xuşu yaradır. Xaşiən qəlbu. Yəni bunu yerinə oturdur, bunun qəlbində təvazu halı yaradır. Birinə